Kiçik ve Orta Biznesin İnkişafı Agentliyinin təşkilatçılığı ilə Qarabağ İqtisadi rayonuna daxil olan Ağcabədi ve Ağdam rayonlarında sahibkarlarla görüşler keçirilib, həmin rayonlarda KOB dostları fəaliyyətə başlayıb. Bununla da Qarabağ İqtisadi rayonu üzrə KOB dostlarının sayı 4-ə çatıb. Ağdam rayonu üzrə KOB dostu ofisi Ağdam Heydər Əliyev mərkəzində, Ağcabədi rayonunda isə Bayraq Muzeyində yerləşir. KOB dostu ofislərində sahibkarlara dəstək və xidmətlərin göstərilməsi üçün lazımi şərait yaradılıb. Ofislərdə KOB könüllüləri də fəaliyyət göstərir. Bildirilib ki, mikro, kiçik və orta biznes subyektləri sahibkarlıq fəaliyyəti ilə bağlı məsələlərə dair KOB dostuna müraciət edə bilər. KOB dostları müvafiq rayonlarda yeni sahibkarlıq subyektlərinin yaranmasına və mövcud KOB-ların inkişafına hər tərəfli dövlət dəstəyini yerində təmin edəcək. Bu məqsəddə mövcud dövlət dəstəyi mexanizmləri, o cümlədən agentliyin xidmətləri çərçivəsində sahibkarlara zəruri dəstək göstəriləcək. Qeyd edək ki, KOB dostları ölkənin 30 şəhər və rayonunu əhatə eləyir. KOB olaraq həmişə sahibkarların yanında olmağa çalışırıq və burada əsasən bildiyiniz kimi Qarabağ İqtisadi Zonası kənd təsərrüfatı bölgəsidir və burada sahibkarlarla onların problemləri haqqında bilmək istədik ki, hansı problemləri üzləşirlər. Öz maliyyə dəstəkləri haqqında məlumat verdiyi biz, çünki KOB-nın bir növ dövlət tərəfindən verilən maliyyə dəstəkləri, xidmətləri var ki, sahibkarlar ondan yararlana bilərlər. Həmçinin burada biz Gənclər Emalatxanasının layihəsini açılışını etdik.